İqtisadiyyat Nazirliyi yanında anti-inhisar və istehlak bazarına nəzarət dövlət xidməti tərəfindən alınan mallar geri qaytarılmır. Yazılan lövhələrə görə sahibkarlar 900 manata dək cərimə olunacaq. Bu barədə Yeni Çağaza danışan iqtisadçı Nazim Bəy Dəmirli isə hesab edir ki, bazar iqtisadiyyatının tələbləri fonunda ictimai qınaq cərimələrdən daha effektlidir. Stat: Maarifləndirmə işi aparılmalıdır və bu məsələdə medianın üzərinə böyük yük düşür. Bazar iqtisadiyyatında ictimai qınaq daha effektli zərbədir, nəinki qərarların sərtləşdirilməsi. Mübahisəli hallarda alıcı və satıcı arasında məsələlər mülki məcəllə ilə tənzimlənməlidir. Statın sonu.